Devam edelim. Emek pensiyaları indeksleştirildi. Neticede bütün növ pensiyalar 11,2% artırılıb. İndeksləşdirilmə orta aylıq nominal əmək haqqının illi artım tempinə uyğun olaraq 2024-cü il yanvarın 1-nədək təyin edilmiş əmək pensiyalarının sığorta hissəsinə, qulluq stajına görə əmək pensiyasına əlavələr təyin edilmiş məbləğə, 2023-cü il yanvarın 1-dən əmək pensiyalarının tərkibinə daxil edilən maddi yardımlara, sığorta olunanların fərdi şəxsi hesabının sığorta hissəsinə, bu ilin 1 yanvaradək qeydə alınmış pensiya kapitalı məbləğlərinə şamil edilir. Artımlar elektron sistem üzərindən avtomatik şəraitdə həyata keçirilir və pensiyaçıların bunun üçün hər hansı sənəd təqdim etmələrinə yaxud müraciətinə ehtiyac yoxdur. Qeyd edək ki, yanvar ayı üzrə pensiyalara edilmiş artımlar fevral ayının pensiyası ilə birgə ödənəcək. Sözsüz ki, hər kəsin pensiyasının, əmək pensiyalarının 11% artımına səbəb olacaqdır. Belə ki, əgər kimsə 400 manat pensiya alırsa, onun pensiyası 44 manat artaraq 444 manat olacaqdır. Lakin bu pensiya artımı əsasən insanlar fevral ayında 2 qat alacaqlar. Belə ki, yanvar ayında hələ ki pensiyacılarımız pensiyanı köhnə 2023-cü ilin miqdarında dəyində alacaqlar və bu artım hesab edirəm ki, ölkədə 1 milyon 100 minə yaxın əmək pensiyası alan insanlar var və bütün bu kəsim insanları əhatə edəcəkdir.